Toplantının ardınca Prezidentin köməkçisi Hikmət Hacıyev birgə görüşlərin alınan qərarların nəticələrini jurnalistlərlə bölüşüb və bildirib ki, bugünkü görüş məhz türk dilli dövlətlərin media resursları arasında əməkdaşlığın, əlaqələrin qurulması, həmçinin Türk Şurası çərçivəsində keçirilən fəaliyyətin informasiya təminatının daha effektiv həyata keçirilməsi, ölkələrimizin özəl və dövlət media resurslarının bir araya gətirilməsi üçün səylərin birləşdirilməsi məqsədi daşıyır. Hikmət Hacıyev vurğulayıb ki, xüsusilə özəl media resursları arasında bağların qurulması nəzərdə tutulur, çünki dövlət media strukturlarının bu və ya digər formada əməkdaşlığı var. Prezidentin köməkçisi digər türk dilli televiziyaların media orqanlarında Azərbaycanla bağlı xəbərlərin yayımlanmasına ehtiyac olduğunu da dilə gətirib. Ona görə də televiziya və radio şuraları qarşısında da məsələ qoyuldu ki, biz monitoringa və ümumi analizə ehtiyacımız var ki, xəbərlərin çatdırılması, ümumiyyətə işıqlandırılması hansı səviyyədədir və ona uyğun olaraq da aktiv fəaliyyət göstərilsin. Və bir də ölkələrimizin dövlət media resurslarla bərabər özəl media resursları arasında da birbaşa təmaslar qurulsun. Pandemiya bizə imkan vermir ki, geniş bir media forumu keçirilsin, media platforması çərçivəsində. Niyyət ondan ibarətdir ki, pandemiya artıq keçmişdə qaldığı təqdirdə və bunun riskləri aradan qaldığı təqdirdə, necə ki biznes forumlar keçirilir, media səviyyəsində də belə bir forumlar keçirilsin.